Cəmiyyətin formalaşmasında, eyni zamanda dövlətin inkişafında gənclərin rolu böyükdür. Təbii ki, əgər gənclik normal formalaşarsa, əgər gənclik normal təhsil alarsa, bu cəmiyyətə öz töhfəsini vermiş olacaq. Azərbaycanda da son illər gənclər siyasəti dövlətin əsas aparıcı istiqamətlərindən biridir və dövlət bu istiqamətdə apardığı bir sıra tədbirləri demək olar ki, gənclərin fəaliyyətinin güclənməsinə, onların təhsil imkanlarının artırılmasına, eyni zamanda cəmiyyətə inteqrasiya olunması baxımından çox mühüm əhəmiyyət kəsb edən bir xəttə çevirdi. Və belə olan halda Azərbaycanda hələ 90-cı illərin əvvəllərindən başlayaraq Gənclər və İdman Nazirliyinin yaradılması, eyni zamanda ölkə gənclərinin bir araya gəlməsi üçün gənclərin birinci forumunun keçirilməsi və bundan sonraki mərhələdə gənclər siyasətinin əsas istiqamətlərinin müəyyən edilməsi nöqteyi nəzərindən bir sıra mühüm dövlət proqramları reallaşdırıldı və təbii ki, sonrakı mərhələdə Azərbaycanda gənclər siyasəti müxtəlif istiqamətlər üzrə bir sıra layihələrlə daha ön plana çıxdı və xüsusən də bölgələrdə gənclər evlərinin tikilməsi və bu istiqamətdə bölgə gənclərinin ümumilikdə fəaliyyətlərinin təmin olunması, bir nöqtədən koordinasiya olunması, onlar üçün müəyyən şəraitlərin yaradılması ilə yadda qaldı. Belə olan halda biz hər zaman paytaxtdan fərqli olaraq regionda fəaliyyət göstərən və regionda təhsil alan gənclərin daha çox belə deyək, cəmiyyətdə iştirakçılığının təmin olunması məsələsinə diqqət yetirməliyik və bu baxımdan da bölgə gənclərinin aktivliyinin təmin olunması, onların ölkənin aparıcı belə deyək, bir qoluna çevrilməsi baxımından gənclərimizin yaxşı təhsil alması vacibdir. İndi təqdim edəcəyim qonağımızla da biz bölgədə gənclərin ümumilikdə təhsil sahəsindəki fəaliyyətlərini, eyni zamanda onların hansı layihələrə qoşulduğunu, onların hansı layihələrin icra prosesində iştirakçılıq məsələlərindən danışacaq. Qonağımız Humay xanım Baxışovadır. Humay xanım Mingəçevir Gənclər Evi Sosial Xidmətlər Müəssisəsinin Elm və Təhsil Dərnəyinin rəhbəridir. Xoş gördük. Sabahınız xeyir olsun. Öncə istəyərdim ilk növbədə Mingəçevir Gənclər Evinin fəaliyyəti haqqında bir məlumat verəsiniz. Nəzər alsaq ki, bugün Azərbaycanda bir çox rayon və şəhərlərdə gənclər evi var, amma zaman-zaman mətbuatda gənclər evinin fəaliyyəti ilə bağlı tənqidi fikirlər söylənilibdir. Həmçinin bura daxildir eyni zamanda bölgələrdə fəaliyyət göstərən olimpiya mərkəzləri ki, bunların sanki hamısının ağzı bağlıdır və onlar demək olar ki, fəaliyyət göstərmir. Amma bir sıra biz rayon və şəhərlərdə diqqət yetirəndə görürük ki, orada həqiqətən də gənclər evləri çox aktiv şəkildə fəaliyyət göstərir və necə deyirlər, gənclərin toplaşdığı bir kiçik bir ocağa çevrilibdir. Bu baxımdan istəyərdim öncə Mingəçevir Gənclər Evi haqqında məlumat verəsiniz, daha sonra biz müxtəlif istiqamətlər üzrə suallarımızı ünvanlayacaq və fikir mübadiləmizi davam etdirəcəyik. Buyurun. Çox sağ olun. İlk öncə təşəkkür edirəm ki, məni dəvət etmişsiniz və sizin dediyiniz kimi bu fikirlərə aydınlıq gətirək ki, cəmiyyətdə qaranlıq qalmasın. Bildiyiniz kimi Gənclər Evi 2011-2015-ci il dövlət proqramına salınmış. Əsasən 2013-cü ildən artıq fəaliyyətə başlamış, amma rəsmi olaraq 2017-ci ildə tam şəkildə fəaliyyət göstərmişdi və region gənclərinin istifadəsinə verilmişdi. Bilirsiniz ki, hər zaman gənclər cənab prezidentin diqqət mərkəzində olmuşdu və düşünürəm ki, bugün Azərbaycanın inkişafında gənclərin rolu danılmazdır və 2-ci Qarabağ vətən müharibəsində də biz onun bir daha şahidi olduq, istər ön cəhbədə, istər arxa cəhbədə. Amma demək istəyərdim ki, Mingəçevir Gənclər Evi ilə bərabər Respublikada fəaliyyət göstərən Gənclər Evinin bir amalı var. Gənclərin işıqlı gələcəyini təmin etmək və düşünürəm ki, bu çərçivədə kifayət qədər hər bir gənclər evinin üzərinə düşən işləri görürlər. Təbii olaraq ki, gənclərin stimullaşması sırf gənclər evinə başlayır. Yəni, gənc inkişaf eləmək istəyirsə, bugün hər bir gənclər evində, Mingəçevir gənclər evi daxil olmaqda bütün fəaliyyət istiqamətləri var və bu fəaliyyət istiqamətləri sırf gənclərlə sorğu nəticəsində həyata keçirilir. Yəni, bizim bugün hər hansı bir fəaliyyəti cəmiyyətdə sunmağımızda ilk öncə gənclərə müraciət göstərilir, yəni edilir. Hansı istiqamətlərdə inkişaf etmək istəyirsə, sırf biz o bazanı o istiqamətdə qurmağa çalışırıq. Mingəçevir Gənclər Evi də hər zaman çalışır ki, təkcə Mingəçevir gəncləri ilə bizim arena, yəni məşğul deyiz. Bilirsiniz ki, Mingəçevirdə bir çox universitetlər, kolleclər fəaliyyət göstərir ki, bunların nəticəsində də region gəncləri bura gəlir və biz
Nəinki Mingəçevirdə yaşayan gənclər, eyni zamanda ətrafda olan gənclərin inkişafının da təminatçısı rolunda oynayırıq. Mingəçevir Gənclər Evində 4 istiqamətdə dərnək fəaliyyət göstərir. Bu dərnəklərin tərkibində klublar fəaliyyət göstərir. Bu klubların fəaliyyətləri fərqli istiqamətlərdədir. Deyərdim ki, məsələn, danışıq klubları var, hər hansı bir art klub fəaliyyət göstərir, vətənpərvərlik klubları fəaliyyət göstərir. Eyni zamanda biz baxırıq gənclərin hansı istiqamətdə daha çox belə deyək sorğu keçirik, həvəsləri varsa, hansı istiqamətdə, hansı istedada sahibdirlərsə, onların inkişafı üçün stimul və təkan veririk ki, onlar daha yaxşı şəkildə fəaliyyət göstərsinlər. Və eyni zamanda biz burada 2-ci Qarabağ müharibəsindən sonra zəfərə gedən yol belə bir layihəyə də start vermişik. Artıq o davamlı şəkildə bu layihəni icra edirik. Burada biz şəhid ailələrinə xüsusi qayğı və eyni zamanda şəhidlik zirvəsinə ucalmış insanların tandım ilə də məşğuluq və eyni zamanda burada qazilərlə də görüşlər keçirilir. Mütəmadi olaraq ki, gənclərimiz daha yaxşı şəkildə vətənpərvar ruhda inkişaf eləsinlər. Həqiqətən çox önəmli bir layihədir. Nəzərə alsaq ki, bugün əslində bizim cəmiyyət olaraq gənclərimizin post-münaqişə dönəmində daha vətənpərvər ruhda formalaşması, onlara konkret olaraq 44 günlük savaşın, eyni zamanda 1-ci Qarabağ savaşının o nəticələrini, o tarixi dönəmini xatırlatmaq, onlara çatdırmaq olduqca vacibdir. Nəzərə alsaq ki, bizim üzərimizə bundan sonra düşən əsas missiya informasiya savaşında bizə yönəlik olan o çirkin kampaniyaların qarşısını almaqdır və dünya ictimaiyyətinə necə ki, bugünə qədər ermənilər saxtakarlıqlarını, o cinayət əməllərini dünyaya həqiqət kimi sırıyıblar və dünya da bunu həzm eləyib indiyənə qədər. Amma biz artıq o erməni yalanlarının ifşa olunması, həqiqətin məsbiyini, haqq hüququ məhz Azərbaycanın tərəfində olmasını bugün dünyaya çatdırmalıq və bu məsələdə hesab edirəm ki, ən böyük yük elə gənclərin üzərinə düşür. Bugün Mingəçevirdə, təkcə Mingəçevir vurğuladınız ki, gənclər evində təkcə Mingəçevirli gənclər toplaşmırlar. Nəzərə alsaq ki, universitet var, kollec var, peşə məktəbləri var. O məktəblərdə də təhsil alan şəxsləri, hətta paytaxtdan belə gəlib orada deyək təhsil alanlar var. Bu baxımdan gənclərin inteqrasiyası baxımından, eyni zamanda o əlaqələrin daha da genişlənməsi nöqteyi nəzərindən Mingəçevir Gənclər Evində həmin digər bölgələrdən olan gənclərin qazandığı hansısa bir təcrübənin sonra gedib öz rayon və şəhərində bölüşməsi kimi bir məsələlər var. Yəni, bu baxımdan düşünürəm ki, koordinasiya məsələsi daha effektli bir səviyyə gələcəkdir. Bəs siz Mingəçevir Gənclər Evindən əməkdaşlıq edən gənclərin sonra təhsillərini başa vurandan sonra onlarla hansısa bir formada müəyyən layihələrdə iştirak məsələlərini necə tənzimləyirsiniz? Biz ümumiyyətlə Mingəçevir Gənclər Evində mütəmadi olaraq təlimlər və seminarlar keçiririk. Hər hansı bir universiteti bitirmiş, yəni gənc istəyərsə bizdən əməkdaşlıq edə bilir. Məsəl üçün öncə qeyd etdiyim kimi müəyyən kurslar, klublar var ki, biz sırf o gəncləri stimul olaraq dəvət edirik ki, bizdən çalışsınlar. Bu özü sizcə stimul deyilmi gənclərə? Yəni artıq burada kifayət qədər təcrübə qazanırlar gənclər evlərində və daha sonra isə biz onları dəvət edirik ki, bizlərlə çalışsınlar. Bu, onlarda həm belə deyə, öz güvənliyi aşılayır və eyni zamanda ətrafda olan gənclər üçün də stimul yaradır ki, gənclər evinə gəlsinlər. Gənclər evinin təkcə fəaliyyəti bu deyil ki, təhsil, formal təhsil verir. Eyni zamanda gəncləri zərərli vərdişlərdən də kənarlaşdırır. Bir gənc gününün çox hissəsini gənclər evində hər hansı bir aktivitelərdən istifadə edərək dəyərli şəkildə qiymətləndirir. Amma düşünün, gənclər, əvvəllər gənclər evləri fəaliyyət göstərmirdi. Daha çox zərərli vərdişlərə aşılanırdı. Yəni, belə deyək də, alışqanlıq var idi gənclərdə. Düşünürəm ki, gənclər evinin tikilməsi və fəaliyyəti bu zərərli vərdişlərdən istifadə edən gənclərin sayını da azaltmış olur. Yəni, mən düşünürəm ki, gənclər evləri hər bir şəkildə gənclərə yaxşı formada töhfə vermiş olur. Yəni, onları məcburi deyil də, həvəsli şəkildə bizimlə əməkdaşlıq etməyə dəvət edir. Yəni, gənc bizə qoşularaq, düşünürəm, hər tərəfli inkişaf edir. Yəni, burada istər dil baxımından inkişaf edir, istər texniki baxımından inkişaf edir, istər cəmiyyətdə özünə artıq güvən yaranmış olur onlarda. Çünki təlimlərdə iştirak etdikcə artıq burada belə deyək də ki, onlar özlərinə inanırlar. Necə qeyd edeyim? Yəni, çox təcrübə qazanmış olurlar. Bu təcrübələri də öz həyatlarında yaxşı mənada istifadə edirlər.
Siz Elm və Təhsil Dərnəyinin rəhbəri olaraq bugün konkret olaraq hansı layihələri icra edirsiniz? Bax, o dərnəyə cəlb olunan ümumiyyətlə gənclərin o yaş kateqoriyaları necədir? Deyək ki, burada həm tələbələr və yaxud da heç bir ali təhsil almayan gənclər də toplaşırmı? Ümumiyyətlə, istəyərdim o barədə bir məlumat verəsiniz. Gənclər evi bütün gənclərin evidir. Yəni, elə adından bəlli olduq ki, burada yaş kateqoriyası qoymamışıq. Yəni, hər hansı bir gənc, kiçik yaşda, belə deyə, uşaqlar belə gənclər evində olan özlərinə uyğun fəaliyyətlərdən inkişaf edir. İstifadə edir, inkişaf etməyə çalışır. Mən istəyərdim ki, Elm və Təhsil Dərnəyi haqqında kiçik bir məlumat verim. Burada əsasən conversation klubların belə deyək də ki, şərait yaratmışıq ki, gənclər istər rus dilində, istər ingilis dilində öz bilik bacarıqlarını inkişaf etdirsinlər və Google konsultasiyalar var, psixoloji konsultasiyalar var ki, bu dərnəyin tərkibindədir və gənclər bura gələrək bunlardan çox yaxşı şəkildə istifadə edə bilərlər. Yəni, məsələn, psixoloji problemləri olan gənclər müraciət edir, təbii ki, onun anonimliyi qorunur. Hər hansı bir hüquqi baxımdan problemli gənclər və fərq yoxdur da, yəni gənclər bu kateqoriyadan istifadə edə bilirlər. Və gənclərin inkişaf perspektivlərindən danışanda təbii ki, bizim qarşımızda duran ən başlıca vəzifə gənclərin təhsil məsələsidir. Çünki keyfiyyətli təhsil alan bir gənc sabah öz intellektual potensialını, öz əldə elədiyi bilik və bacarıqları cəmiyyətimizə normal şəkildə çatdıra biləcək, yəni onu əxz eləməyə bacaracaqdır. Bildiyim qədər siz müxtəlif ölkələrdə təhsil proqramlarında iştirak edəmişsiniz. Bugün Azərbaycanda mövcud olan istər orta təhsil olsun, istər ali təhsil olsun, Azərbaycandakı təhsillə Avropadakı, deyək, digər ölkələrdəki təhsil konsepsiyası, ümumiyyətlə təhsilin keyfiyyəti baxımından nə dərəcədə fərq var? Mən Avropada bir neçə qeyd etdiyiniz kimi təhsil proqramlarına qoşulmuşam, eyni zamanda təcrübə proqramlarına qoşulmuşam. Bu təcrübə proqramlarını əvvəlki illərin təhsil sistemi ilə əgər müzakirə etsəydi, çox bariyerlər var idi. Amma bilirsiniz ki, kurikulum sistemi Azərbaycanda da artıq fəaliyyət göstərir. Avropa təhsil sistemində də kurikulum olduğu üçün demək olar ki, artıq biz də o keçid edirik və bariyerləri yavaş-yavaş aşmağa başlayırıq. Yəni, özünüz qeyd etdiyiniz kimi, təhsil ən güclü silahdır ki, dünyanı dəyişə bilir və nə qədər Azərbaycanda yaxşı təhsilə malik olan insanlar, dil bacarığı olan gənclər olarsa, Azərbaycan daha çox inkişaf etmiş olar. Düşünürəm ki, artıq biz inkişafın təhsil sahəsində artıq inkişaf etməkdə davam edirik. Çünki bunun üçün xüsusi exchange proqramlar var ki, dövlət maraqlıdır və gəncləri xaricdə təhsil almağa göndərir ki, o təcrübələrdən yararlansınlar və o təcrübələri Azərbaycan təhsil sistemində həyata keçirsinlər. Eyni ixtisas üzrə, misal üçün deyək, tutaq ki, informasiya texnologiyaları ola bilər, humanitar sahə ola bilər, deyək ki, hüquq sahəsi ola bilər, iqtisadiyyat sahəsi ola bilər. Bugün Azərbaycan təhsilinin məzmunu ilə Avropa təhsilinin məzmunu arasındakı fərq nədən ibarət? Qeyd edim ki, bəzi ixtisaslar üzrə təbii ki, fərqlər var. Məsələn, hüquqi baxımdan hər ölkənin özünün fərqli hüquq sistemi var. Amma sırf mənim təhsil aldığım ingilis dili üzrə, yəni bu dünyada standart qəbul olunmuş bir təhsildir. Yəni dil elə bir şeydir ki, onu Avropa olsun, Azərbaycan olsun, digər ölkələrdə olsun, yəni öyrənmə metodikası eynidir. Burada praktika daha çox rol oynayır. Yəni dil baxımından əgər digər sahələrdə təbii ki, texnologiya sahəsində elə ölkələr var ki, kifayət qədər öz sözlərini deyib. Təbii ki, bizim yaxşı mənada onların təcrübələrinə ehtiyacımız var ki, bu sahədə də yaxşı bir mütəxəssislər yetişdirək. Və gənclərin xaricdə pulsuz təhsil alma məsələsinə bayaq toxundunuz. Çünki Azərbaycanda belə bir dövlət proqramı mövcuddur ki, gənclərimizin müəyyən layihələr, müəyyən proqramlar üzrə xaricdə təhsil alsınlar və eyni zamanda təcrübə, mübadilə proqramlarına qoşulsunlar. Bugün təkcə o proqramdan istifadə edən və o proqrama qoşulan paytaxt gəncləridir, yoxsa bölgədən də, yəni regionda fəaliyyət göstərən, regionda oxuyan, təhsil alan gənclər də o proqramda rahat şəkildə iştirak edə bilir. Onu qeyd edim ki, əslində bu proqram hər kəs üçün nəzərdə tutulub və mən kifayət qədər gənc kontingenti tanıram ki, istər regionlar, fərqli regionlardan olsun, bu proqramlardan çox asan şəkildə istifadə edirlər və hal-hazırda mənim bir neçə tələbələrim də var ki, xaricdə dövlət proqramı çərçivəsində təhsil alırlar. Burada, yəni xüsusi
bir fərq yoxdur. Burada əsas, belə deyək də, ən vacib proses odur ki, gənclər ingilis dilində mükəmməl biliyə sahib olsunlar. Çünki xaricdə təhsil proqramının ilk mərhələsində dil bacarının mükəmməl şəkildə olması vacibdir. Yəni, burada fərqi yoxdur ki, belə deyək ki, paytaxt gəncləridir, region gəncləridir, kifayət qədər region gəncləri var ki, xaricdə təhsil alıb, geri qayıdıb və onların da Azərbaycan inkişafında böyük töhfələri olub. Bugünə qədər ki, fəaliyyətiniz zamanı, yəqin ki, bir sıra müşahidələr və təhlillər aparmışsınız. Gənclərimizin, ümumilikdə Azərbaycan gəncinin, belə deyək, həmi mənəvi psixoloji baxımdan, eyni zamanda təhsil və intellektual baxımdan səviyyəsini necə qiymətləndirərdiniz? Siz artıq həmi xaricdən təhsil təcrübəsi ilə belə deyək, tanış olmuşsunuz, orada artıq fəaliyyətiniz olubdur. Eyni zamanda və müddətdə də Azərbaycanda bu sahədə işləyirsiniz. Yəqin ki, gəldiyiniz bir qənaət var. Siz yəqin, bax, bunu bölüşəsiniz. Mən Azərbaycan gəncliyi artıq 11 ildir ki, fəaliyyət göstərirəm, rəsmi və qeyri-rəsmi. Bunu qeyd eləmək istəyirəm ki, Azərbaycan gənci hər zaman mübarizdir, Azərbaycan gənci hər zaman yeniliyə açıqdır, çox həvəslidir. Yəni, mən də daxil olaraq hər zaman istəyirik ki, xarici təcrübə proqramlarından istifadə edək. Çünki nə qədər çox inkişaf etsək, öncəki nitqimdə qeyd etdiyim üçün, bir o qədər gələcəyimiz, ölkəmiz daha parlaq olar. Təbii ki, bizə stimul verən xüsusilə 2-ci Qarabağ müharibəsi bir daha siz göstərdiniz. Dərdi ki, Azərbaycan gəncliyi, Azərbaycan milləti nə qədər mübarizdir, nə qədər öz inkişafı üçün bundan sonra da düşünürəm ki, gənclər vasitəsilə daha yaxşı yerlərə gedib çıxacaq. Yəni, düşünün ki, Azərbaycan bir neçə savaşlardan çıxıb, amma şükürlər olsun ki, artıq Qarabağ bizdədir və düşünürəm ki, elə sırf Qarabağda Azərbaycan gəncliyi çox gözəl, möhtəşəm şəkildə fəaliyyət göstərəcək və Qarabağın inkişafına böyük töhfə göstərəcək. Buna hər birimiz inanırıq. Nəzərə alsaq ki, işğaldan azad olunmuş ərazilərdə həyata keçiriləcək bütün layihələr müasir texnoloji tələblərə cavab verəcəkdir. Burada, deyək ki, yaşıl iqtisadi zonaların yaradılması, ağıllı kənd layihəsi, ağıllı şəhər layihəsi, bir sıra digər innovativ layihələrin icrası buna deməyə əsas verir ki, bəli, Azərbaycan gəncliyi yaxın zaman kəsində bu proseslərin aktiv iştirakçına çevriləcəkdir və biz vurğuladıq, elə siz də qeyd elədiniz və o məqama istəyərdim gələk. Müharibə dönəmi, savaş dönəmi Azərbaycan gəncliyinin bu savaşdakı tövbəsi təbii göz önündədir. 3000 nəfərə yaxın bizim şəhidlərimizin. Demək olar ki, böyük əksəriyyəti sırf gənclərdən ibarət oldu. Təbii, burada bizim yüksək rütbəli hərbiçilərimiz, zabitlərimiz də şəhidli sirvəsinə ucaldı. Amma ümumilikdə kontingenti elə Azərbaycan gəncinin mücadiləsi, Azərbaycan gəncinin qələbəsi adlandırmaq mümkündür. Müharibə dönəmində həm də qeyd elədik arxa cəbhə faktoru var. Çünki arxa cəbhədə də gənclərin üzərinə, ümumiyyətlə bütün sahədə çalışan insanların üzərinə böyük bir yük, böyük bir məsuliyyət düşdü və ən önəmli məsələlərdən biri təbii ki, gənclərimizin arxa cəbhədə xüsusən informasiya savaşında rolu məsələsi idi. Çünki həmin ərəfədə beynəlxalq hüquqdan, ağız dolusu danışanlar, beynəlxalq hüququ hər zaman ön plana çəkən ölkələr belə ermənilərə yandaşlıq elədilər. Və həmin müharibədə, həmin döyüşdə onlar Azərbaycanın uzun illər tapdağa məruz qalmış ərazilərinin işğaldan azad olunmasını həzm eləyə bilmədilər. Bu nöqtəyi nəzərdən sırf 44 günlük savaş dönəmində Mingəçevir gəncləri və sizin deyək ki, həmin o gənclər evinə toplaşan bizim gənclərimiz o informasiya savaşında nə kimi rol oynadılar, müxtəlif platformalar üzərindən, sosial şəbəkələr üzərindən mənfurlarla aparılan bir mübarizədə oldu. Orada nə kimi rol oynaya bildiniz? Birinci ilk öncə bütün şəhidlərimizə Allahdan rəhmət edirəm və bugün biz hər bir şeyi onlara borcluyuq və bizim də əsas borcumuz bir gənc olaraq, gənc kontingent olaraq hüquqlarımızı müdafiə eləməkdir. Doğru buyurdunuz ki, 44 günlük vətən müharibəsində iki cəhbə var idi, ön cəhbə və arxa cəhbə. Təbii ki, bizim də öhdəliyimizə düşən, biz gənclərin də öhdəliyinə düşən arxa cəhbədə Azərbaycanın layiqincə təmsil eləmək. Bəli, bizdə çoxlu təzyiqlər oldu. Xarici, deyək ki, ölkələr tərəfindən bir çox. Çünki biz çalışdıq ki, bir gənc olaraq faktlara əsaslanaraq
öz aklılığımızı, doğru olduğumuzu onlara göstərək. Yəni burada da təbii ki, gənclərin öhdəliyinə onların dil səviyyəsinin olması düşürdü. Çünki bilirsiniz ki, belə deyə, informasiya savaşında da xarici dil kimi ingilis dili daha çox aktiv idi və bugün artıq bir daha göstərir ki, Azərbaycan gənci həqiqətən də intellektual potensiala sahibdir və o intelliklərindən istifadə edərək öz hüquqlarını layiqincə dünya arenasında təmsil etdilər, düşünürəm. Və Mingəçevir gənclərinin də təbii ki, bu hissədə danılmazdır. Bəli, dil faktoru burada ön plana çıxır. Bəli. Və təbii ki, biz həqiqətlərimizi, üzləşdiyimiz faciələri, başımıza gətirilən o nə qədər ki fəlakətlər var, bizə yönəlik soyqırımlar var. Bəli, biz onları faktlarla, təbii ki, burada həm sənədlər ola bilər, həm burada fotolar var, videolar var və bunları elə məhz dünyanın başa düşəcəyi dildə, yəni bugün ingilis dili aparıcı dildir, bu dildə dünyaya çatdırılması olduqca vacibdir, önəmlidir və nə xoş ki, bugün Azərbaycan gənci bu ideoloji savaşda da, bu informasiya savaşında da rol oynayır və düşünürəm ki, biz bundan sonraki mərhələdə bu rolumuzu daha da genişləndirməliyik. Nəzər alsaq ki, bugün məğlub olmuş Ermənistan yenə də özünün o saxta informasiyasını dünyaya sırayır. Nəzər alsaq ki, ermənilərin dünyanın müxtəlif ölkələrində, aparıcı ölkələrdə kifayət qədər maddi bazaya malik olan lobby təşkilatları var, diaspora təşkilatları var və onlar hətta müəyyən ölkələrdə o qərar verən qurumların içərisində sızmağı bacarıblar. Eyni zamanda aparıcı informasiya məkanlarına sızmağı bacarıblar, ora yerləşdiriblər öz insanlarını və təbii ki, onlar da o, belə deyək, əllərində olan imkanları yönəldirlər məhz Azərbaycana qarşı olan çirkin təbliğata, faktlara söykənməyən təbliğata, amma nə yazıq ki, dünya ölkələri hələ də onların yalanlarına inanırlar. Və mən düşünürəm ki, biz daha çox informasiya savaşımızı, xüsusən də gənclərimiz, biz o müxtəlif deyək ki, milli yeməklərdir, nə bilim, müxtəlif geyimlərdir falan, biz bunları hesab edəm ki, arxa plana keçirmək. Biz tarixi faktların üzərindən getməliyik bu mənfurların üstünə. Biz tarixi faktlarımızı ortaya qoymaq. Kifayət qədər əlimizdə sənədlər var, kifayət qədər fotolar var, videolar var. Bunların hər birisi ən önəmli və təkzib olmaz faktlardır və bunu biz dünya ictimaiyyətinə mütləq çatdırmalıyıq. Və bir məqama da istərdim aydınlıq gətirək. Bundan sonraki mərhələdə sizin Elm və Təhsil Dərnəyi olaraq qarşıya qoyduğunuz başqa hansı hədəflər var və gələcəkdə hansı layihələrin icrasını planlaşdırırsınız? Demək, təkcə elm və dərnək rəhbərliyi, belə deyək də ki, orada o dərnəkdən yox, sırf Mingəçevir Gənclər Evinin əsas fəaliyyət istiqamətlərindən biri xarici mütəxəssisləri Gənclər Evinə dəvət etməkdir. Bilirsiniz ki, bizim hələ də Avropada bəzi təcrübə proqramlarına ehtiyacımız var və mən dəfələrlə o təcrübə proqramlarında olmuşam və bugün keçdiyim hər bir təcrübəni gənclərlə bölüşmüşəm və onların inkişafına töhfə verməyə çalışmışam. Və qeyd etdiyim kimi qarşıda duran məsələlərdən də biri ki, mütəxəssis dəvət etmək istəyirik ki, Gənclər Evinə gəlsinlər və keçdikləri təcrübələri Azərbaycan, eyni zamanda Mingəçevir gəncləri ilə bölüşsünlər. Yəni, hal-hazırda planlarımızdan biri budur ki, bunun üzərində çalışırıq. Təbii, çox önəmli addımlardan biridir. Bugün bizim gəncliyimizin, təbii ki, Azərbaycandakı fəaliyyəti öz yerində, amma biz yaxşı mənada Avropaya inteqrasiya, dünyaya inteqrasiya proqramlarında aktiv şəkildə iştirak etməliyik. Çünki gəncliyin kifayət qədər enerjisi var, kifayət qədər potensial imkanları var və onların bugün müasir informasiya texnologiyalarına yiyələnmələri və o texnologiyaların imkanlarından istifadə etmələri üçün şəraitlər var və biz düşünürəm ki, o şəraitdən lazımınca yararlanmalıyıq çox effektli şəkildə həm Azərbaycanın milli maraqlarına xidmət edən məsələlərdə deyək ki, aktiv şəkildə iştirak etməliyik, eyni zamanda xüsusən post-münaqişə dönəmində bizə yönəlik olan, yəni bugünə qədər onsuz da yönəlik addımlar, çirkin addımlar davam edib, amma biz bundan sonraki mərhələdə xüsusən dövlətimizin apardığı belə deyək, siyasətin, haqq siyasət olduğunu, bugün Azərbaycanın ərazi bütövlüyünün təmin olması istiqamətində həyata keçirilən o əməliyyatların beynəlxalq hüquqa söykəndiyini və təbii ki, bizə yönəlik ermənilərin uzun illər işğal altında saxladıqları ki, hansı bizim torpaqlar vardı, o torpaqlarda bunlar milli mədəni abidələrimizi məhv eləyib, bizim ekologiyamızı
təcavüzə məruz qoyub, insanlarımızı öldürüb, nə qədər belə deyək, dağıdıcı və talançılıq fəaliyyətləri ilə məşğul olublar və bu məsələlərin hər birisi dünya ictimaiyyətinə çatdırılmalıdır. Eyni zamanda bugün Azərbaycan dövləti çox önəmli bir addım atır ki, beynəlxalq təşkilatların nümayəndələrini, səfirləri, diplomatik korpuslarda çalışan müxtəlif şəxsləri Qarabağa və işğaldan azad olmuş ərazilərə səfərlərini təşkil edirlər. Onlar öz gözləri ilə həmin ərazilərdəki o vəhşiliyi, o bəşəri cinayəti görürlər və ona şahidlik edirlər. Düzdür, onların bəziləri diplomatik addımlar, dan qaynaqlanaraq o məsələlərə fikir bildirmirlər. Təbii ki, susurlar və yaxud da ki, bir ikibaşlı mövqe sərgiləyirlər və yaxud neytral mövqe nümayiş elətdirlər. Bu, başa düşüləndir. Amma bir məsələ var ki, onlar artıq o gördüklərini, belə deyək də, o kafalarında artıq qəbul edirlər. Onlar düşünürlər və bilirlər ki, həqiqətən də ermənilər vandaldır, ermənilər təkcə Azərbaycan coğrafiyası üçün yox, ümumilikdə bu addımları ilə bəşəriyyət üçün ən təhlükədirlər. Onlar dünyanın hansı nöqtəsində olsalar, bu elə COVID-19 virusu kimi yayla-yayla gedirlər və onların fəaliyyət istiqamətlərdə əsas etibarilə məhz buna köklənibdir. Mən sizə bundan sonraki fəaliyyətinizdə uğurlar arzulayıram və İnanıram ki, Azərbaycan gənci, Azərbaycan gəncliyi həqiqətən də Azərbaycandakı dövlət quruculuğunda istər iqtisadi, istər sosial, istər milli dialoji, istər mədəni sahədə hər birisində öz bacarığını ortaya qoyacaqdır və biz elə bir xalqıq ki, bizim hər cür imkanlarımız var, biz hər cür istedadın daşıyıcılarıyıq və düşünürəm ki, biz müxtəlif səpkili, kreativ ideyalarla, layihələrlə çox önəmli uğurlara imza ata bilərik. Sonda da gəncliyimizə, ümumilikdə cəmiyyətimizə hər hansı bir ünvanlanacaq sözləriniz varsa, ismarışlarınız varsa buyurun. Son sözümü demək istəyirəm, Ulu Öndərimizin sözündən qapatmaq istəyirəm. Ulu Öndərimiz Heydər Əliyev deyir ki, Azərbaycan dünyaya günəş kimi doğacaq. Mən düşünürəm ki, artıq bu doğmaqda davam edir və mən gənclərimizə sadəcə demək istəyirəm ki, oxuyun, inkişaf edin. Çünki gələcək Azərbaycan bizim çiyinlərimiz üzərindədir və bugün gəlin hamımız birlik olaq, Qarabağımızı daha da dirçəldək. Çünki 30 illikdə artıq bizim üzərimizdə ağır bir yük idi. Amma nə şükürlər olsun ki, o gənclərin sahəsində biz bu uğra nail olduq və çalışaq ki, o gənclərin haqlarını yerdə qoymayaq. Birlik olaq Azərbaycanı daha da yaxşı şəkildə təmsil edək və Azərbaycan dünyaya bir günəş kimi doğsun. Təşəkkür edirəm. Siz sağ olun. Bizim hər birimiz inanırıq və ümidlərimiz böyükdür ki, Azərbaycan gənci Humay xanımın da vurguladığı kimi bütün istiqamətlərdə öz bacarıqlarını, öz imkanlarını ortaya qoyacaq və Azərbaycan gənci Qarabağ zəfərinin qazanılmasında bilavasitə iştirak edən gəncdir. Azərbaycan gənci qələbələrimizin memarıdır. Azərbaycan gənci haqq savaşında xalqımızın haqqını tanıyan insanlardır. Azərbaycan gənci beynəlxalq hüquqla tapdanan hüquqlarımızın bərpasını həyata keçirən bir gənclikdir. Ona görə də biz gənclərimizə inanmalıyıq, biz gənclərimizə güvənməliyik və ən önəmli addım kimi gənclərimiz təhsil almalıdır. Gənclərimiz digər, deyək ki, müxtəlif səpkili cərəyanlar var, nə bilim, müxtəlif səpkili o gənclərimizi yoldan çıxaracaq və onları müəyyən o lazımsız vərdişlərə yönəldəcək qruplar ki var, o qruplardan uzaq olmağa çağırırıq. Bizim xilasımız, ümumiyyətlə, bəşəriyyətin xilası elmdədir, təhsildədir. Azərbaycan gənci nə qədər güclü elmi potensiala malik olsa, o güclü Azərbaycan deməkdir, o bölgənin söz sahibi olan Azərbaycan deməkdir. O baxımdan gəlin, mütləq hər birimiz gələcəyimiz naminə, dövlətimizin qüdrətli olması naminə, milli maraqlarımız naminə, milli kimliyimizə, tariximizə sahib çıxma naminə gəlin, təhsil alaq, ən yüksək səviyyədə elmi biliklərə yiyələnək.